Bəli, əziz izləyicilərimiz, əziz şagirdlərimiz, əziz tələbələrimiz, biz bugün Azərbaycanımızın çox gözəl rayonu olan Hacıqabul rayonunda, Hacıqabul rayonunda Talış kəndində olduq. Qabaqsın nümunəvi şagirdlər çəkdik. O fəal şagirdlərdən birini də sizə təqdim eləmək istəyirəm. Adın, soyadın nədir Qoçaq bala? Cəlil adımdır, soyadım Cahangirov. Kim oğlu? Cəlal oğlu. Ay maşallah. Böyüyəndə hansı peşənin sahibi olmaq istəyirsən? Müəllim. İnşallah. Niyə müəllim olmaq istəyirsən? Bu qədər peşələrin içində nəyə görə müəllim olmaq istəyirsən? Yaxınlarından, əzizlərindən müəllim olan varmı? Hə, Süleyman əmin müəllim. Babası, belə bir el məsəl var. Deyir, dövlətdə dəvədir, övladda nəvədir. Sizin adınız, soyadınız? Cahangirov Kifayət Qaraxanoğlu. Çox gözəl. Nə arzuluyorsun? Əvvəlinizdə nə deyə bilər? Biz bilirik, siz onların təhsil üçün əlinizdən gələn zəhmət eləyən babalardansınız. Arzum odur ki, orta məktəbi yaxşı qiymətlərlə qutarsın, ali təhsil alsın, istədiyi peşəyə nail olsun, dövlətimizə, xalqımıza yararlı bir oğul olsun. Çox gözəl. Biz sizi kimi insanlarla fəxr edirik, qürur duyuruq və o gün olsun ki, inşallah ən yüksək adlara layiq görülsün və inşallah prezident təqaüdçüsü olsun. Nənəsi, sizin adınız nədir? Cahangirova Xədicə Nəcəfqulu qızı. Nə arzuluyorsun nəvənizə? Nəvəmizə onu arzulayıram. Babası nə arzuları arzuladı, 10 qatla da nənəsi arzulayır. Ali təhsil alsın, gözəl İnşallah. bala olsun, atasının anasının layıqlı evladı olsun. İnşallah. Daim ucadan uca səsi gəlsin bu Biz cəlil də sizi bala. kimi insanlarla fəxr edirik, qürur duyuruq, təşəkkürümü bildiririk. Çağdaş təhsil komandası olaraq sizi kimi müəllimlərlə, sizi kimi valideynlərlə, sizi kimi nənə babalarla fəxr edirik. Çox sağ olun. Qoçaq bala, bugün 2026-cı ildir. Demək 19 may tarixidir. Bizə nə söz verirsən? Gələcəkdə ən yüksək balla ali məktəbə qəbul olmağa söz verirsənmi? Bəli. Gələcəkdə prezident təqaüdçüsü olmağa söz verirsənmi? Ataya, anaya layiq övlad olmağa, babanın, nənənin əziyyətini yerə vurmayacağına söz verirsənmi? Bəli. Biz də sənə təşəkkür edirik, minnətdarlığımızı bildiririk. Çox sağ ol deyirik. Sağ ol.